biraz rəvayətlərə, biraz reallıqlara, biraz da kəndlərimizin dağlarına, daşlarına, ağaclarına söykənərək bir nağıl söyləyəcəyik sizlərə. İndi çox reallıqlara inanmır adamlar. Nağıldan başladıq ki, bəlkə keçmişimizə qayıdaq, özümüzə gələk. Bu bir kəndin nağılıdır. Biri vardı, biri yoxdu, varın varlığından, yoxun yoxluğundan, acın aclığından, toxun toxluğundan danışmağın zamanı idi. Toxdan danışdıq, varımız artdı, vardan danışdıq, iştahımız çoxaldı. Dedim, yoxdan danışaq, yoxun üzü qara olsun, necə ki qaradır. Nə yaxşı ki, dünyamızın qaranı qara, ağını ağ görənləri var. İndi sizə bir kənddən danışacağım, Xızı rayonun Fındıqan kəndindən. Var idi, yox oldu o kənd. Üç ayın içində dərdə düşdü, ağrıdı, ağladı, yıxıldı o kənd. Yıxlana, balta çalan çox olar. Heç buna da ehtiyac olmadı. Bəlası təbiətdən gəldi. Beləcə üz tutdu Xızıya, köhnə yurt yerinə. Şairə Ofeliya Babayevanı da özümüzə bələdçi götürdük. Mən bilmirəm, indi bu kəndin çox məhəllələri olub. Biz hansı məhəllədəyik, hansı nəslin yerindəyik? Çünki əvvəla bu kənd dağılandan mən xeyli sonra dünyaya göz açmışam. Ancaq böyüklərin, valideynlərimin danışığına görə bu kənd müxtəlif məhəllələrdən ibarət olub. Məsələn, Şapurlular, Abaslılar, Giləkillər, Vəlilər, Əbdrəhmanlılar, yadımda qalan təxminən bunlar, Xədicəlilər və ilaxır. İndi mən bilmirəm biz hansı məhəllədəyik, amma maraqlı odur ki, bu kənd Azərbaycana üç böyük neft xuda verib. Təbiətin vurduğu o, necə deyərlər, zərərdən deyək mi, yaxud da təbiətin törətdiyi faciələrdən deyək, daha çox bu kəndə hökumət, Sovet hökuməti böyük ziyan vurub. Kollektivləşmənin ilk illərindən bu kəndin, necə deyərlər, başı papağlı bütün demək olar ki, bir balaca sayılan, seçilən adamlarını Sibirə göndəriblər. Böyük Vətən müharibəsi başlayıb.
O uşaqlar ki, artıq 20-ci illərdə uşağıdır, onlar böyümüşdü, əli silah tutan hər bir fındıqanlı cəbhəyə getdi. Və onların cəbhəyə getməsi ilə elə bil ki, təbiət də, Allah da o insanlara yas tutdu. 43-cü ildə kənd 3 ay ərzində yerlə yeksan oldu. Təbiətin sürüşməsi ilə bağlı oldu. Bəzi məlumatlara görə bu kəndin altından yeraltı çay axır, Xəzər dənizinə tökülür. Bildiyiniz kimi Xəzər dənizi buradan cəmi 10 kilometrliyindədir, yəqin ki gördünüz. Bəzi məlumatlara görə burada zağlı zeyvə yataqları var Siyəzəndən o tərəfə. Yəni o yataqların davamı olaraq qaz və neft yataqları var. Yəqin ki bu kəndin, bu ərazinin özü də öz tədqiqatçılarını gözləyir. Həm tarixi tədqiqatçılarını, həm də iqtisadi cəhətdən. Ofeliya xanımın söylədikləri əmməlli başlı bir nağıl idi. Bitməyən, tükənməyən, sonu olmayan bir nağıl. Bələdçimizin bizimlə tanış etdiyi, baba müəllimin dedikləri isə artıq nağıl deyildi. Gördüklərini olduğu kimi olanları ürək ağrısı ilə danışdı bizə baba kişi. Mən bu kətdə 7-ci sinifdə oxuyurdum. Biz günortaya qədər kolxozun işləyirdik, 13-14 yaşımız vardı. Günortadan sonra da dərsə gedirdik, müharibə ilə 43-cü il ən ağır illərdir. Ən ağır illərdir. Bir gün mən bir qadırın oğlu ilə həm qonşumuzdur, həm də həm yaşdıq. Biz günortaya qədər o Saraki deyən sahadan, bir ərəbə ot gətirməliydik. Kolxozun fermasını verməlidir. Sonra öküzləri arabanı bıraxandan sonra öküzləri bıraxırdıq. Gedib sumkamızı da Kocadan döyürdük. Adi bir çitdəndir. Gətirirdik sumkamızı, gedirdik bu məktəbə. Buradakı bu yolun qırağındakı böyük bir tipovoy məktəb vardı. Biri Fındıqanda idi, biri Darzarat kəndində, biri də Xızı kəndində. Gedib dərsimizi keçirdik. Günlərin bir günündə, mart ayıdır, o ildə bərk qışdır. Mən o dərdə bir qadırın oğlu ilə, mən ərəbədə qabadı idim, o da mənim ikinci ərəbədə arxamdan gəlirdi ki, Sarakıdan ot gətirik, gördük ki, yol yoxdur. Yolun qabağı bir böyük təpə əmələ gəlib. O yana baxdıq, bu yana baxdıq, geri qeydməyə də kolxoz sədrindən, bir qadırdan ehtiyat edirdik. Gezib gördük ki, heç bir yerdən yol yoxdur ki, biz Sarakıya gedik. Qeyddik kəndə. Kəndimiz də böyük kənd olduğuna görə, kəndin ortası da böyük bir meydançı idi. Kolxozun idarəsinin ətrafı həmişə ağsaqqal kişilər yığılardı, söhbət eləyərdilər. Sonra kəndin dərdindən, dərdəsərindən məsləhətləşdirə aparadılar. Qeyddik, bizə dedilər ki, niyə görə qeyddiniz? Dedi ki, hal hikayə belədir. Bunlar bizə inanmadı. Dedilər ki, işləməmək dərdindən qeydib gəlmişsiniz. Biz dedik ki, əgərsə bizə inanmırsınız, gedin baxın. Həmən Üzair kişi, bir qadir, mindi ata getdi. Biz də oturdu, yanmışıq, saxlayıblar bizi bir təqsirkar kimi. Gəldi, gördü ki, yol yoxdur, heç yerdən, böyük yolda böyük bir təpə əmələ gəlib yuxarıda. Gəldi, xəbər verdi. O vaxtlar kolxozun sədri Can Baxışdı və başqaları, belə möhkəm kişilər vardı. Dərhal getdilər, gördülər ki, yol yoxdur, dağ əmələ gəlib yuxarılardan. Sonra bizim kəndimizin yuxarı başında yaşayanların iri bağları vardı və o iri ağaclar vardı. Səhərçi gün yenə də cəmaat yığıldı, gecə, gündüz gedirdilər. Görürdülər ki, bu iri ağaclar
partlayır, cırılır, ayrılır bir-birindən bu dağları. Götürdülər mənim indiki kim yadım dedi ki, kişilər yığıldı bu bağı qırdılar. Odun üçün apardılar. Səhər gəldi, gördü ki, yəni kənd cəmaat gəldi, gördü ki, bağ tamamilə batıb, məhv olub görüşmür. Əvəzinə bir təpə əmələ gəlib. Ev də aralıydı, ev də başlayıb partlamağa, başladılar köçməyə. Bugün köçürdülər, səhər durub gəlib baxırdı, ev ya bir dağın təpəri, belə bir təpənin üstünə çıxırdı və yaxud da məhv olurdu, daşları da görüşmürdü. Ta ki bu 3-4 ayın ərzində bu kəndimiz dağıldı, cəmaatımız aşağı məhəlləyə, bizim məhəlləyə qaldı, salamat qalan məhəlləyə, bir tərəfdəki aşağı fındağına bir qısmına getdi, sonra başladı parakəndə əmələ gəlməyə. Ev, eşik olmadığına görə getdilər Bakıda, yurt, yuva saldılar, başladılar. Barlı, bağatlı olub bu kənd. Meşələri zəngin, ağacları qollu, budaqlı, merli, meyvəli olub. Sinəsindən bulaqları süzülüb gedib çaylara, məhəllələri, küçələri, çəpərləri, qapıları, bacaları, evləri, eşikləri olub qındıqanların. İndi bu kəndin girməyə qapısı yox, qalmağa evi. Batanı batıb, dağlanı dağılıb. Köhnə ev yerlərində qalan divarların heç yağış, çoğun, duman çən də üşüdə bilməzdi. Üşüyür suvağı tökülmüş bu divarlar, daşlar. Ayaq səsinə, uşaq nəfəsinə, ocaq tüstüsünə, günəşli bir sabahın istisinə ehtiyacı var bu yurt yerlərinin. Təxminən 2-3 kilometrlikdə Xızırcında bir yerləşir. Ümumiyyətlə, Xız sözü od deməkdir. Yəni, bu kəndin tarixi hələ İslamdan əvvəlki vaxtlara gedib çıxır. Yəqin siz orada o Qaynarca bulağının, Künəbərcox bulağının üstündəki o işarələri gördünüz. Odla bağlı, günəşlə bağlı gördünüz o yazılı daşları. Bu mahal son dərəcə müqəddəs mahal adlanır. Çünki bu mahal Xızır mahalı adlanır. İndi olduğumuz yer. Xızır isə bilirsiniz, türklərin peyğəmbəridir. Elə Xızı sözünün etimologiyası da heç ona şək şübhə olmasın. Xızı sözü, yəni orada R hərfi düşüb, ona görə də bu səs düşüb, Xızır mahalı ilə bağlıdır. Bundan başqa, mən sizə deyim ki, elə yəni Xızır peyğəmbərin adı da elə odla bağlıdır. Yəni Xızır peyğəmbər ilk peyğəmbərlərdəndir. Yəni İslamdan əvvəlki peyğəmbərlərdəndir ki, onun da övladları bugün bütün Azərbaycanda yaşayır. Onun bilavasitə olduğu yer isə indi olduğumuz bu ərazilərdir. Fındıqanların köçənləri köçdü, qalanları da köhnə yurt yerlərinin ətəyində özlərinə binə saldılar. Bu yerlərə pənah gətirən qaçqın, məcburi köçkün ailələri də yerli cəmaata qaynayıb qarışdılar. Ev tikdilər, həyət baca saldılar. Mal qaraları, toyuq cüzələri, bolluca suları, çörəkləri var.
Kəndi keçmiş kəndlərdən ən böyük kəndlərdən biri olub. Sonralar 43-cü ildə sürüşmələr nəticəsində uçulub, dağılıb gedib, cəmaatı Siyəzən və Bakı şəhərlərinə axışıb gedib. Ondan sonra orada yaşayış olmuyor. Cəmaat yavaş-yavaş aşağı Fındığan kəndi deyilən yerə köçüb gəlib. 1988-ci ildən sonra məlum Qarabağ hadisələrindən sonra ki, Ermənistan Respublikasından soydaşlarımız köçüb gəlib, Qırğızistan Respublikasından köçüb gəlib, məskunlaşıblar. Hal-hazırda Fındığan kəndində, Fındığan kəndini işığını yandırırlar, Fındığan kəndini köhnə adını qaytarırıq. Əhali kənd təsərrüfatı ilə məşğul olmaq, maldarlığına, əkinçiliyinə. Qaçqınlar, məcburi köçkünlərimiz var Kəlbəcər rayonundan, Zəngilandan, Ermənistandan hardasa 30 ailə, Qırğızistandan gələnlər 25 ailə məskunlaşıblar, hal-hazırda burada yaşayırlar. Fındığan inkişaf eləməkdədir. Bizim işığımız
paslayan, həmişə işığımız olur, qazımız olur, suyumuz yaxşı. Yəni, əvvəlki vaxtlardan gün-günə yaxşılaşır. Yaxşı güzaranımız yaxşı, yaşayışımız yaxşı. Uca dağlar vida anı yetişdi, bahar çağı bu ellərə gələrəm. Dünya özü ayrılıqdı, görüşdü, qovuşaraq gür sellərə gələrəm. Çaylar kimi kükrəyərəm, coşaram, şəninizə hey nəğmələr qoşaram. Görüş, vüsal ümidi ilə yaşaram, qoşularam, mən yellərə gələrəm. Uçan sular qayaların gözyaşı, bir tarixdir bu yerlərin hər daşı. Vərəkləyib keçmişləri yaddaşı darıxanda bu illərə gələrəm. İşığı yanır fındıqanın. Siz də həmişə üzünüzü işığa tutun. İşıq gələn tərəfə gedin. İşıqda söylənən nağılların qorxusu olmaz. Babalarımız da həmişə nağıllarını ürəklərinin işığında söyləyiblər. Ürəyiniz işıqlı olsun ki, bir kəndin nağılını dinləyəsiniz, yadda saxlayasınız.